ilə hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Azad Azərbaycandasınız, ATV kanalına baxırsınız. Məni görürsünüz, mən də sizi görürəm və sizi çox sevirəm. Məhz beş gəlini həvəslə izləyən tamaşaçılar. Necəsiniz, yaxşısınız? Bəs qızlar siz necəsiniz? Həla! Ooo! Dananananan, dananam. İndi dadadam olacaq. Bəli, qızlarımız artıq hazırdılar. Bu hissələrini, yəni ağız-burun hissələrini bağlamaqda da məqsədləri nədir? Bu çör-çöp ki, təmizləməyəcəklər, onun tozunu udmamaq. Ağciyərlərini qoruyurlar. Yaxşı eləyirsiniz. İndi püşk atacaq. Ərazi. Komanda şəklində təmizlənməlidir. Az mən sənə nə dedim, ay batıqma, az qoxdum, ay qoxdum. Nərat mən. Komanda, sən də yarışmışsın. Günəş vurur başıma, o da gələyir xoşuma. Çünki mən görmədiyim, eşmədiyimiz günəşmişsin. Baxma, baxma, baxma. Başa düşmədim, bəlkə... Bəlkə, buranın dört yerə bölə, tərəmiz bir cürə ilə. Bir şey deyim, Mətanət xanım. Sənin istəmədi yoruşma. Yox, bir şey deyim, Mətanət xanım. Bir dənə söz deyim. Mən ümumiyyətcə, bu efirə gələndən Sofi də işlər. Mən Sofi ilə Aydədən heç vaxt xoşum gəlməyib. Ondan xoşun gəlməyib, mənə ikiyüzlü deyirsən, sənin fikrin nədir ümumiyyətlə, bilmək olar. Mən bir dənə söz deyim, qızlar, olar mən bir şey deyim. Bir şey var ki, mən sənə deyirəm. Mətanət xanımda yanında demişəm, yaylıqda da demişəm, nə istəyirsən and içim. Mənim ikiyüzlüyümü bu üç qıza sən haqqında bir balaca da olsa nəsə demişəmsə, mən bu dəqiqə efirdən gedərəm, bu dəqiqə yarışmanı tərk eləyərəm. Halbuki ən iştirak, yaxşı iştirak eləyəm. Hərəkətlərin onu demir. Sənin gözün gördü ki, mənim yeməmə tozaqlıb, bilirdin kimdə, amma onu mənə demədin. Mənim gözüm gördü. Mən onu bilirəm. Ay, qız, mən onu bilirəm. Sən nadurud, mən ən birinci bu şeyi bilən mən idim ki, halbuki sən orada məndən qabaq durmuşdun kuxunada, sən nə danışırsan? Mən beləliklə, komanda şəkilində Aida pəri ilə düşdüyü üçün yarışı, yəni bu tapşırığı yerinə yetirməkdən imtina etdi və düz çıxdı, getdi. Amma pəri üçün çox çətin olacaq. Biri var iki nəfər, biri var tək. Nə qədər yığışdırarsan, yığışdırarsan, bunu Elmirə xanım mütləq şəkildə... Bəlkə dəyişək, eyb yoxdur. Gəlsin dəyişək. Cığalçılıq edir, amma belə də olmaz da. Geç soruş, gör, hələ qayda o. Nə oldu vəziyyət orada? Aida, gəl, Zeynəblə sən. Günaydan sən, Zeynəb keçmə tərəfə. Biz belə paylaşdırdıq. Əgər alına bilməzsə, tək əldən səs çıxmır. Qız çətinlik çəkə bilər. Siz ikiniz Zeynəblə... Biz əgər elə də olsa, biz qalib olsa, artıq o biraz haqsızlıq olur da ki, biz iki nəfər, o bir nəfər. O üç qəbul etmək də olur. Keçmə tərəfə qızım, belə. Beləliklə, kim tez samanlığı təmizləyəcək? Ayaqdan yüngüldür. Günay, istəsən götür. Ehtiyatda ol, atmasın. Ayda, niyə atırsan?
Kümət dost. Mən bu qədər qoymamışam burada. Başım qaçırıb səni. Mən bu qədər qoymamışam. Deyəm də başım qaçırıb səni. Nəysə, ədalətdən oynayır ya da oynamır. Külah məndə də dinə. Ədalətdən danışırsan, yeməyə soda qatan əbir sən idi. Dur qatan da sənin komandan idi. Başım qaçırıb səni. Baxarsan kadra. Baxacaq. Sən elə bir boynu bağırsan ki. Mən 10 dəfə getmişəm, 5 dəfə getmişəm. Necə mümkündür? Oynamıram, mən oynamıram. Vətənət xanım, mən günaydan çox gələm, mənim üçün olub bu üçün, necə olur? Neyiniz, dəli deyə bilərəm. Deyirəm, kaçırsan, deyir, yox. Başa düşmədim. Oynamıram mən. Başa düşmədim. Axı, məndə nə problem ki, niyə yazdığın gəlir? Qoy, getsin, qalsın. Ay, qız, mən neyiniyim? Xeyr, xeyr, mən günaydan dolu doluram, mən günaydan çox gedirəm. Aa, çox gedir də, neyiniyim? Bu nədir belə? Necə günaydan çox gedirsə, apandı. İkimiz də hən apardım, ənavi mən də apardım. Xeyr, xeyr, xeyr. Mən də aparmışam da. Xeyr, xeyr, bir ənavi mən də apardım. Oynayırsan, normal oynayır. Sonra mənə deyir, qalqında deyirəm, mən eləyirəm, kişi qızı kimi eləyirəm. Deyirəm ki, kamera çək, mən töktüm. Biz nə edirik ki? Düz oynamışsınız. Bizdə da kamera var da, biz nə edirik ki? Gəlin indi bax. Dəqiqində operatorlardan soruşacağım. Onlar attı və sağa atmışsınız. Ay, yüz var, görsən. Yaxşı eləmişik. Yaxşı eləmişik. Bu ən əzablı əziyyət. Xeyr, xeyr, Mətanət xanım, orada əziyyət çək, kuxunada yemək bişir. Çünki əziyyət bizə burada. Yox, hazırdır, pişirirsən. Toxu çatı dadlı pişir. İki qucaq atmışam, iki qucağımı da götürürəm. Xeyr, xeyr, xeyr. Mən saymıram, mən bayaqdan durmuşam. Əgər problem olsa da iki qucaq götürmüşəm. Ay, yaxşı. And olsun iki qucaq. Bu qədər atmışıq. Xeyr, bəlkə problem ondadırsa götürürəm. Bəlkə indi sizə gələndə iki qucaq qaçı gedib doldur götürdü qucaq. Xeyr, xeyr. Necə yəni ay qız iki qucaq atmışsınız? Siz görərsiniz, ikiniz də görərsiniz. Nə edirsən? A bu əziyyəti daha çoxdur. Mən sizin əziyyətiniz işidir. Heyf, hələ siz məndən incimir. İki qucaq atmışdıq biz qaçıq da yerə. Mən kör deyiləm, mən yığıram görürəm. Mən günahına bəlmək gözüm var. Ona bir dəfə olar. Ədalətsizliyə oynamıram. Nə ədalətsizliyə? Hansı ədalətsizlikdən danışırsan? Ən birinci ədalətsizliyə sən özün eləmişsən. Konfetdən oğrandım. Konfetdən getdim, görmədim. Mən sənə dedim, Zeynəb, sən bu sodanı atdın, amma bunun qarşılığı var. Elə bir səhət mənə. Niyə özünü beləyirsən ki? Sən də çıxanlasa, deyəcə sənə atıb. Deyə, narahat olma, heç narahat olma. Sənə çıx, deyəcə sənə atıb. Mən atdığımı bilirəm. Hamısına eynik dad verməlidir. Dad verməlidir. Operatorlarımızı götürür. Ən azından, heç nə demirəm. İki qucağımı da operatoru götürdüm. Bir dəqiqə, Ayda, bir dəqiqə. Onlar dayanıbsa siz əvvə kimi tamamlayın. Bir dəqiqə, Ayda. Tamamla, tamamla. Elə deyil, orada tamamlay qız. Ora tək mənim qapım deyil. Ora tək mənim qapım deyil. Kameralarda görür, iki dənə götürmüşəm, ikisini də operatoru qaytardım özü. Xeyr, o iki mənim çaymıram. Mən nə bilim, bəlkə bu boyda qucaq. Hə, yaxşı, birini gətir at bura. Ürəyin istəyən qucağı gətir at bura. Ürək istəyən qucağı gətir at bura. Əslində, mətləfəni bir-birlərinə qazanla duz töktülər, soda töktülər. Haradasa o da keçilməzdi, amma bu çox əziyyətli bir iş olduğu üçün yəni, mən Zeynəbi qınamıram. Haradasa haqlı danışır. Bəlkə də mən iştirakçı olsaydım, burada indi aləm dağlardı. Əsəbimdən dilim də topuq vurdu. Haqlı sürətdə dayandırır yarışı, amma hər halda bütün bunlar barədə İlmirə xanıma məlumat verəcəm. Siz də sona qədər izləyin. Bütün yarısını ötürməmişəm ki, sətəfə. Ay, bacı, mən ondan çox gedirəm. Ay, bacı, yarısını ötürməmişəm ki. Mən ondan çox doldururum. Açıdan işləmək istəmirəm. Mən aparıb dibə tökürəm, siz bizdən tökürsünüz. Haqqa da işləmək istəyirəm, elə zəhmətli işimizi yerə vuracam, siz görərsiniz. Sən necə dibə tökürsünüz? Gör, neyinəmsən? Hər tək mən getirəm, ora tək mən getirəm, 4-4-də gedirəm. Nəysə. Sənə bayıb, çana baxdın, orada sən də keçirsən. Ay, Allah, orada sən də keçirsən, nə qəşək düzgün danışsan. Ay, yaxşı, Allah, haqqın nə olduğunu sən bilirsən, nə bir dənə? Hə, gördümsün haqqınızı. Oynuyorsan, mən sizin o qədər əziyyətli olmayan işinizi heyf elədim. Siz mənim ama əziyyətli işimi heyf elədiniz. Ay qızım, özür dilərsən. Sizin elə bir işinizi heyf eləyəcəm. Deyərsən, oy da bilsəm eləməzdim, kaş eləməzdim. Sana bay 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 bay. Get, yolun açıq olsun. Bay, sən bu komandara layıqsın. Ədalətsiz. Görürüm, mən vatan, mən olmuş olacaqlar, mən komandıqlar. Görürəm, azalmaqdan çoxalır, bu. Yarısını atdım siz tərəfə. Sən məndən bu boyda götür, amma tökəni bu boyda tökmüsən, Ayda. Mən bu boyda qucağım var. Sənin pərrən problemin ola bilər, amma bu tək pərrin işi deyil axı.
Bu tək Pərinin işi deyil. Mən hələ yaxşılığa elədim. Bugünkü günə mən o da bilə. Mən yaxşılığa elədim. Sənə dedim ki, gəl Pərinin adından istifadə edib. Buna görə yaxşılığa olmaq istəyənlər. Mən yerdimdə çıxıb gedirdim. Mən lazım deyildi yaxşılığa. Ondan verdim o yaxşılığı. Sən getsəydin günah ilə mən qalib olsam, o bizim qalibiyyətimizdə heç nə olacaq. Sənin ucbatdan ki, o tək işdir, biz üç işləmişik. Zeynəb, sənin ucbatdan hamımız gedəcəyik. Bilmirəm nə var, görürəm nə var. Sən işləməkdən qorxdun sadəcə. Yaxşı Allah. Mənim işlərimi sən eləyirsən də, eləmi? Pərinin dalınca danışdım. Bəsdir. Qız ondan nə istəyir, nə verib, nə alacağı verici anlamadım. Ben sana göstəririm ya. Mən belə şey görməmişəm Haqışda. Haqışda. Görməmişəm. Gözlərim görməmişəm. Mən Haqışda çıxıb gedəcəm verilişdən. Haqışda. Verilişimiz elə bu məqamda daha maraqlı olacaq. Bugün tam fərqli belə bazarlığımız var. Göbələyi, kahısı, qaymağı, qatığı, bal... Yox, bal yoxdur. Bal yoxdur ki. Yox. Amma bal kimi söhbətimiz olacaq. Mən əminəm, çünki bugün bir xanımı dəvət etmişik. 380 deyim, 390 dərəcə mi deyim, bütün həyat tərzini dəyişən bir xanım, bilirsiniz. Bu riskdir. Çox böyük bir riskdir. Və hər şeyi gözün belə qarşısından keçirəndə görsən ki, tam həyatını dəyişdin. Xuraman Şalıdan gedir söhbət. Xuraman bugün bizim qonağımızdır, birazdan gələcək. Mətbəxə niyə başlamırıq? Çünki qapı döyür, imkan verir. Xuraman, demişəm ki, nöqtərini qoyum sonra. Çünki Xuraman öyrədəcək bu mətbəxi onlara, qızlar. Hazırıq? Hazırıq, qibət eləmir. Bax, mən gedirəm. Pəri getdi, onun arxasınca danışdı. İdi, əğmə o tərəfə atım, mən arxamca danışı beləm. Qibət yox, söhbət. Mütləq. Salam aleykum. Xoş geldin ay Kurama. Xoş gördük. Necəsən? Yaxşı. Biraz əvvəl anons verdim. Gəl də, da gəl, öldü uşaq soyuqdan, keş görək. Biraz əvvəl Xuraman anons verdim. Dedim ki, elə bir xanım gələcək ki, bizim qonağımızdır. Bəlkə də 380-390 dərəcə həyatını dəyişdi bu xanım. Doğrudan maraqlıdır. Hər insanın həyatında o riski atmaq, hər insana nəsib olmur ki, həyat tərzini birdən-birə dəyişmək və bu abu havada olmaq artıq illərdir. Üç gözəl balası var. Böyüyün necə yaşı var artıq? Böyüyün 8-i. Ay, maşallah. 8 kiçiyinin? 4. 4. Allah saxlasın. 2 oğlan da 1 qız. 2 oğlan 1 qız övladı var və həyat yoldaşını da biz illərdir tanıyırıq. İlkin burada səni salamlayıram. Gözəl insan, gözəl insan. Hələ işi qoyuruq bir kənara. O doğrudan gözəl insandır. Bu barədə az sonra ailəsi haqda Xuraman indi bizə söhbət açacaq. Amma Xuraman, yaxşı qonağın yeri elə mətbəx olur, elə mi? İstəyir, çay orada, yemək orada, çantanı... İstəyirik də orada, hər şey orada. Amma istəyir, şükür Allaha. Quşlar oxuyur bayırda, amma yenə də. Salam
Alqışlayaq qızlar, keç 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 qurama. Al almağın vaxtı var. Ha qışda. Şal almağın vaxtı var. Ha qışda. Ayaqların adamısan. Ha qışda. Aparmağın vaxtı var. Ha qışda. Qaynanana ilişmə. Ha qışda. Onunla sən didişmə. Ha qışda. Qaynanana hörməti. Ha qışda. Sən yerini möhkəm et. Ha qışda. Ay, Xurama, xoş gəlmirsən, diş gəlinə, akışda. Neşmə, nöqtəni də belə qoyduq. Əla bir belə yerdə daxil oldu, Xurama, giriş belə qəşəmiydi. Bir daha xoş gəlmirsən, əzizim. Necəsən, balalar necədir, əsas odur, əsas ailədir. Bəli. Doğrudan qızlar hərdən belə baxırlar, zarafat eləyirlər, elə bil ki, biraz ailə deyəndə. Əşi, getdim, ərimdir də, pis oldu, boşanıb gələcəm. Bu, o deyil, ailə tamam fərqli bir şeydir, iraq-raq, elə şey üstə boşanarlar ki, elə şey üstə ailə dağıdarlar ki, bu artıq belə də dahi o vəziyyətdən çıxmaq mümkün deyil. Yəni, deyir, o ölüm deyirəm. Amma xırda söz-söhbət, nə bilim, ay, bu tavan altı niyə belə yanmadı? Yox, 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 mən boşanıram. Niyə mənə bu sözü dedim? Bu, o deyil. Artıq 9-10 ilə yaxındır ki, ailəlisən. 9 ilə. 9 ilə. Qızımızın 8 yaşı var. 9 ildə ailəlidir və 9 ildə elçinin xasiyyəti də xasiyyətdir. Quramanla onun ailə qurmağı bizə hamımıza şok. Quraman tam fərqli təbiətdə. Elçin tam fərqli, amma gəlin o fərqliliyin nəticəsini gördük. Tam fərqli. Doğrudan, mən çox bəyəndim. Evdə mətbəxtdə sənsən, yoxsa kimsə bişirir, düşürür sənəcə? İndi hal-hazırda bişirən xanım var. Var. Bəli. Amma elə deyin, yalan nə deyim? Mən biraz mətbəxi, yəni uşaqlıqdan eşqim olub, ancaq rəhmətli anam icazə vermirdi, mətbəxə buraxmırdım. Deyirdi ki, sən bacarmasın, gedəndə özün örgənərsən, gedəndə özün örgənərsən. Nə söyrəndin? Heç nə örgənmədim. Amma belə içimdən nəysə gələndə bacarram onu eləmək. Belə onda mən belə başa düşdüm ki, bu qızlar bunu öyrədəcək bugün də elə xoramadan. Yox, yox, mən də bacarram. İstəsən. Yəni, bir xasiyyətim var ki, xoşlamıram ki, bir şeyi mən bacara bilmərəm. Belə, indi Xurama, bugün biz nə hazırlayırıq? Köbələk var, filet var burada, mən belə başa düşdüm ki, nəsə qaymaqlı, xamalı, nəsə, nədir burada belə? Mən ilk öncə onu deyim ki, xanımlar, yəni, kişilərin könlünə gedən yol mədədən keçir. Dəqiq mədədən gedir. Mən də elçinin könlünə mədəsindən, bax, bu toyuq qaymaqda. Toyuq qaymaqda pişirmişdi, bizə qonaq gəlmişdi ilçin. Aha. Mən də belə sevdiyim yeməklər var mənim, müəyyən yeməklər var ki, onları çox sevirəm. Özüm də pişirməyi sevirəm. Nə bacarırdın, onu pişirdin, pişirdin. Şahınızı yoldan çıxarmağı bacardın. Bir sözlə, özümü sırıdım. Soğan, soğanla da eləmək olar, soğansız da eləmək olar. Soğanla daha bir tatlı olar. Boş tavaya elədi, amma sən yağ tökdün. Soruşdum. O, fərqi yoxdur, fərqi yoxdur. Bəli, bəli, bəli. Olsun, elə. Soğan, yağ verin mənə qızlar. Açıq saçıq qeyimlərdən sonra birdən birə belə qapanmaq, yəni mən... Dünyasında gözləməzdim səndən. Deyirdim, bir müddətlikdir. Sonra Xuramanın ürəyə sıxılacaq, yəni nəsə yenə əvvəlki qeyimlərinə qayıdacaq. Ancaq elçi mənlə ailə qurmamışdan qabaq. Necə doğrayacaq? Xırda-xırda doğrayacaq. Elə də, olar dedir. Aha, mənim qədər maraqlıdır. Sizin bir dəqiqə doğradınız, o toyuq mənə maraqlıdır. Mən eşitmişəm əslə, çox maraqlıdır həqiqətən. Bir dəqiqə başqa bir verilişdə eşitmişəm Xuramanın. Baxın, belə. O ölçüdə. Hədə, hə. Onsa yığılacaq. Hə, Xurama, danışcan. Yəni, biz elçinlə ailə quranda
Bunu qoyum ona gedim ki. Elçinlə biz toy günümüzü təyin edirik. Mənə iş gəlir, toy gəlir. Başqa toy. Deyirəm ki, ay Elçin, bəs toy gəlib mənə. Bir dənə dəyişim də. Sonra o biri gündə keçirdərik də. 3 dəfə toyun günün dəyişdik biz. Aa. Hə. Axırıncı bu toy günümüzə də yenə toy gəldi. Elçin, dedi, ya mənə evlənirsən, ya get o toy. Dedi, ya bu toy olur. Yəni, çox. Biz qaldıq. Dedim, ah, elə şey olar, bura gələ. Elə şeyini qoyaram. Qaynana burdadırsa, gəlin burdadırsa, deyirəm ki, evimizə gəlin gəlir, sallayıb telin gəlir, görüşünə elim gəlir. Na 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 na. Görüşünə elim gəlir, hey, çıraqları gör, yandıraq, yandıraq, bu gəlini şadlandıraq, şadlandıraq. Çıraqları gör, yandıraq, yandıraq, bu gəlini şadlandıraq, şadlandıraq. Ay gəlinə bax, gəlinə, əlini qoyub belinə. Ay gəlinə bax, gəlinə, əlini qoyub belinə. Gəlinə bir söz deməyin, gedib deyər ərinə. Gəlinə bir söz deməyin, ay gedib deyər ərinə. Qaynananı da unutmaq olmaz ki. Gəlinimiz də cavabında deyir ki, qaynana, qaynana, alın qadanı, verim sənə cüt-cüt oğul balanı. Qaynana, qaynana, alın qadanı, verim sənə cüt-cüt oğul balanı. Ay can! Ha, inşallah, inşallah. İnşallah, inşallah, Günay, qismət, çox sağ ol. Ay, xuraba. Allah bütün subay qızların bəxtini açsın. Amin. Bəxtlərinə gözəl taleh çıxartsın. Amin. Gözəl həyat yoldaşı, gözəl qaynana. Nə bilim, gözəl insanlar ancaq və ancaq. Gəl elə yanımda ikən görək, Halil bəy üçün nasıl yapıyorsunuz? Nə deyirlər ona? Məsəlçin, elə məsəlçin. Elə onlar. Ay, bırakalım. Xurama xanım, siz çox xoş gəlmişsiniz. Teşəkkür edirəm. Bizim verilişə, bizim mətbəxə. Həmişə siz gələsiniz. Çox sağ olun, var olasınız. Mən bayaqdan sizi izləyirəm. Çox gözəl, çox hazır cavab, çox şən bir xanımsız. Çox sağ olun. Siz də qızlara əziyyət çəkdiniz, yemək öyrətdiniz. İndi qoy görək, bu qızların əlindən bir şey gəlir ya yox. Elə deməklə deyil ki, mən gəlin olacam. Baxaq görək nədir. Görək dəndi günaydı da. Ay, əlbəttə, bu yeni sənin üçün ora qoymuşuq, o nə deməkdir? Mən də inşallah 10 ildən sonra, bir mənə də dadıma baxın, amma mən onu deyim ki, birincisi... Bir bundan da götür. Ayrı-ayrı qatmayım. Duza, yəni yox deyən bir insanam. Ən dadlı kimdiydi, Rama? Valla, ilə hamısı dadlıdır, məncə. Abalı, sən iş ağızdadın yox imiş qımda. Fərqlidir. O fərqli. İndi bax, bu axıncı bunun. Mənim...
saxlayın, yaylıqda deyərik. Yaylıqda deyərik. Mənim imkan vermədi. 3 nöqtə. Özləri qoy görək nə deyəcək. Mən də yaylıqda deyəcəm, çünki doğrudan da 3 fərqli dad var burada. Xuraman deyir, xuraman yəqin çox acı. Buna görə dedim ki, mənim üçün heç fərqi yoxdur, hə, xuraman? Yox. Xanım duzlu eləyib. Bu duzlu eləyib? Aha. Əksinə, mən bunda duzlu hiss etdim. Aha. Siz tüsü yemişsiniz axı ona görə. Xanımda normal. Mən bəlkə biraz qızartmışımı xoşlayıram, bilmirəm. O qızarmış deyil, qızarmış mən də xoşlayıram. O çox yanmış ağzımda onu hiss etdim. Ağzımda da onu hiss etdim. Nəyisə, nə hiss etməyimizdən asılı olmayaraq, deyir səbəb nəticəni dəyişdir. Bəli, Elmira xanım öz fikrini söyləyəcək yaylıqda. Mən verilişimizin baş sponsorunu... Dəyişməz baş sponsor var, patron günə baxan tumlarından hədiyə verəcəm. Bir də əlbəttə ki, bizim tarlanın məhsullarından da burada xuramanı payıdır. Geçsin, qəşək-qəşək. Bunlar sənin dəzisin. Ay, çox təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, can. Xoş oldu mənə xuramanı. Gör, illər də tanıyıram səni. Mən bizim tarlanın bütün... Mən də istifadə edirəm. Nə istehsal edir, hamısından istifadə edirəm və çox sevirəm. Patron tumları da, elimizin tumları. Əlbəttə. Mən təşəkkür edirəm, vaxt tapdın, gəldin. Çünki 3 uşaqla, buradan iş, oradan güc, oradan ilçin kimi həyat yoldaşı, bəli, onların hamısını sakit, sakit oturun, indi mamanız gələcək. Doğrudan da çətindir. 3 uşağı idarə etmək, onları böyütmək, Allah sənə səbir versin, can sağlığı versin birinci. Çox sağ olun, təşəkkür edirəm, amin, cümlənizə. Bilirəm ki, böyüdürsən. Sevindim Elçinə də buradan salam, Vayda xanıma da çoxlu-çoxlu salam deyirik. Qaynanası deyir, qaynanası deyir. Nə başını salmışsan aşağı, nə tanırdı? Mən belə bilirəm ki, bu yarışmada çoxlu qəşək cihizlər olur. Bəli, mebel olur, Karacadan hədiyə olur. Maşallah, maşallah. Buradan özümü tuturam o qaynanalara. Deyirəm, Allah gəlinlərinizin bəxtini gözəl eləsin. Yəni, böyüklər səbirli olsunlar gəlinlərinə. Deyir, gəlin gəlin olmaz, getdiyi ocaq gəlin olar. Bəli, düşdüyü yer gəlin olur. Yəni, bax, bu 5 gəlin verilişindən də çox gözəl cihizlər gəlir. Qaynanalar da deyir ki, Maşın-maşın cihizi var, gəlinimin, ay gəlinimin. Maşın-maşın cihizi var, gəlinimin, ay gəlinimin. Qadan, balam, cihizin alın gəlinimin, qadasın alın gəlinimin. Qadam deyəndə necə deyir? Qadam. Necə deyir, necə deyir? Qadam. Elə demirik. Belə. Qadam, balam. Ay, çox sağ olun, mənə xoş oldu. Siz sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm və birazdan yaylıqda nələr olacaq, amma bizim hələ ki bir tapşırığımız da var və sonra keçirik əsas məsələyə. İnşallah. Sağ olun, çox sağ olun. Dünən sən olmadın və qızlar gör necə gözəl iynə keçirmək üçün, bax, bu cür xoruzlar tikdilər, çox maraqlı idi. Bugün isə düymə tikəcəyik. Köynək. Vaxt sadəcə verilir və qızların əl qabiliyyəti indi öyrəniləcək. Beşgəlin tikiş fabriki düymə tikəcək. Qollar və bu hissə, qabaq hissələrinə. Nə qədər vaxt verək qızlar sizə? 15 dəqiqə. Çox bir edə. 15 dəqiqə. 10 dəqiqə vaxt veririm sizə. Danışsan, qol 2 dənə deyil. 10 dəqiqə vaxt veririm. Getdik. Getdik, getdik, vaxt getdi. 10 dəqiqə vaxt ərzində sən o tərəfdə gəl, ara gedirsən. Yanında, nə olub hamısını götürürsün, özünü, belə şey olur, özünü lazım olanı seçin də, hamısını yıxmaqla deyir ki. Xoruzda deyim də annəsin belə. Belə bir apış olmadılar, özünü lazım olan gedir, seçin qalanı da atın. Yaxşı, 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 davı eləməyin. Əlavə vaxt da verəcəm bu seçimə görə. Cəl, nə qədər düymə tikmisən Zeynəb? Mən bir dənə bu qolu qalır. Bir qolu qalır, sən? Dikib qutarmısan, kim dikibsə stop desin, çünki 10 dəqiqə vaxt vermişdim, 10 dəqiqədən daha çox keçdi, artıq düz 12-ci dəqiqədir. 12-ci dəqiqədə... Mən bir yaxşı söz deyə bilərəm. Hə. Bax, məndə burada biri də var, amma onlarda yoxdur, mən bunu dikeyim. Ehtiyac yoxdur. Yox, məndə də düymə. Qızlar,
deyir 13 nəsdir? Düymə tikməkdə bəsdir. 14 bəsdir. Yox, yox, yox. 13 nəsdir. Düymə tikdiyiniz bəsdir. Sonuncu 13-cü dəqiqəyə keçsin. Əlavə görün. 3 dəqiqə sizə vaxt verdim. Son 30 saniyə və əlinizi dayandıracaqsınız. İynələri də dünən tikdiyiniz bu boruza sancacaqsınız. 10 saniyəmiz qaldı. Və beləliklə 1, 2, 3, 4, 5, 6, 7, 8, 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 Kiş fabrikimiz işə belə yanaşdı. İndi nahar fasiləsinə çıxır, beş gəlinin kiş fabriki. Birazdan nələr olacaq, birazdan nə edəcəyik, heç nə keçəcəyik. Yaylıq otağına bax, yaylıq otağında müzakirələr var. Pəri Günay münasibətinə aydınlıq gətiriləcək. Tikə bilmədim, ona görə peşman da deyiləm. Çünki bacarmadığım bir iş idi. Mənim üçün biraz çətindir, çünki gözüm zəif olduğu üçün mən onu saplamağa bacarmadım çox da, çünki qollarımda düyməsini tamamlaya bilmədim. Öz əl işimi çox bəyəndim, çünki səliqəli tikdim və birinci tikdim. Əgər bu dəyərləndirilməsə qaynana tərəfdən, mənə hədsiz dərəcədə haqsızlıq olar. Bu köynə işimi bəyəndim, qızların üçünlərlə daha yaxşı elədim. Ümid edirəm ki, dəyərləndirərlər. Dedim, bəlkə Pəri nəsə yazar. Hər dəfə bir ultimatumla, hər dəfə bir şeylə, nə bilim, keçən dəfə dedi, gəlirəm, gəldi. İki tapşırıqda oturdu bugün. Sonra da yenə çıxdı, getdi. Bilirsiniz, bura uşaq baxçası deyil. Elmira xanım da müdürə deyil, mən də texniçka deyiləm baxçada. Bura verilişdir, efirdir, bura məsuliyyətdir və hər birimizin öz məsuliyyəti var. Bu qızların öz məsuliyyəti, mənim öz məsuliyyətim, Elmira xanımın öz məsuliyyəti və burada çalışan hər bir kəsin. Bugün Pəri gəldi. Qəribədir, iki tapşırıqda samanda və düymə tikdiniz də, eləmi qızlar? Köynəyə düymə bərkitmək, onun işini elədiniz. Sonra yenə də mübahisə yarandı bu qızlar arasında, hansı ki biz onu, ki mən istəmərəm ki, efirə getsin. Və mətbəxtdə qonağımızı gözləyərkən bir anda heç nə, çamadanını yırdı, çıxdı, getdi. Niyə getdi? Hə, Ayda? Gedənə yaxşı yol. Sənlə heç yola getmədi, məhz sənlə intriqası oldu onun. Nə bilim, insan gərək ürəyi, qəlbi təmiz ola, qarşısındakı hər şeyi gözəl görə. O insan görə bilmədi də, nə bilim, nə deyim, söz tapıram, onlar onun barəsində vabşı danışmayın. Sən tapırsan, de görə. Nəsə tapmasansa, de. Bilirsiniz necədir? Mən əslində o xanımı özümə yaxın bilirdim, deyirdim ki, yaxın olaq, dost olaq, rəfiqə olaq. Gördüm ki, yox, bu xanım xasiyyət baxımından demirəm. Mən onu, o xanımın xarakterini heç bir söz deyə bilmərəm. Öz işidir, özü bilər. Amma onun ləng hərəkətləri mən uzaqlaşdırdı. Mən öz uzaqlaşdırdım. Canı, ləng hərəkətləri. Hər şey ləng eləyir. Yəni, iş baxımı. İş baxımı. Ona görə də o qalib ola bilməzdi. Burada cəld olmaq lazımdır bir az. Çox ləngdi o xanım, çox. Ona görə də mən onu uzaqlaşdım, o oca mənə iki yüzlü dedi. Və indi də ki, onun gəlməməyi, buradan ona demək istəyirəm ki, Pəri, sən Aidiyə deyirdin ki, reklam olundu, neynədir. Valla burada reklam olunan sənsən hələ. Özünü yetəri qədər reklam elədin. Məncə, bundan sonra da gəlmək heç lazım deyil. Çünki bizim də özümüzün şəxsi işlərimiz var. Hər gün amma vaxtı-vaxtında gəlib, işimizi yerinə yetirib, vaxtında da gedirik. Yəni, məsuliyyət daşıyırıq. Olmaz belə şey. Razıyam. Mən əslində ilk veriliş başlayanda bir az tərəddüd eləyirdim o xanıma qarşı, necə yanı. Çünki çox mənəm-mənəm deyirdi. Mən udacağım, aparacağım, mən. Hanı mən?
mən deyən insan, mən deyən insan sonuna qədər mən deyir və mənliyini sübut eləyir. Sən onu eləyə bilmədin. Zeynəb, mən çox danışmaq istəmirəm, çünki mənim danışdıqlarım mən elədən eləyə deyirəm, onsuz da o belədən beləyə başa düşür. Ona görə yəni çətin mənim dediklərimi tamlıqla bütövlüyünə mənim səsin. Sadəcə bir şey demək istəyirəm ki, çalışsın həyatda sonuncu deyilməli olduğu sözü birinci deməsin və fikirləşsin ki, kimə, harada, nə deyir, kimi nəyə görə günahlandırır, kimi nəyə görə günahlandırır. Anladım. Mən belə başa düşdüm ki, Pəri əməli başda bu qızlarda, yəni üç qızda qıcıq yaratdı. Doğrudan qıcıq yaratdı. Baxmayaraq ki, üçü də indi rəqibdir. Biri-biri ilə mübarizə aparırlar. Gələn həftədə artıq bir qızımız yarışı tərk edəcək və final həftəsi olacaq. Amma yenə də baxmayaraq, görürsən ki, sağlam rəqabət gedir. Mübahisə deyəndə sağlam düşüncə ilə Pəri doğrudan ilk gündən aləmi qatdı bir-birinə. Mən belə başa düşürəm. Çünki yaxşı, bunun biri pis oldu, ikisi pis oldu, üçü pis oldu. Yəni, bu mümkün deyil. Pis, bəlkə bugün pis yemək pişirmisiniz deyə bilmərəm. Yəni, pis yox, dadsız, tamsız. Baxaq, görək. Deməli, Günay, Aydadan 4 almışam. Çünki soçluyum. Amma Zeynəb də 3 verib sənə. Və salam. Aydan özünə gələndə Günay 2 niyə vermişsən? Çünki o mənim zaten heç bir vaxt yeməyimi bəyənmir və həmcə də haqsız davranıb mənə qarşı. Mən heç nə deyə bilmərəm. Mənim yeməyimdə, belə deyim də, mətən açıqlamasını verim. Mənim yeməyimdə bu mayonezli... Əgər bu haqsızlığı gördümsə mən, Mətənət xanım, mən indən sonra heç kim mənə indirəm. Yox, haqsızlıq deyil, xeyr, xeyr. Yox, həqiqətən çox haqsızlıq eləmişsən mənə qarşı. Ayda, yaxşı, sən Allah, yenə başlamaya dalaşmaq, sən elə bir ki, içində deyə bu dalaşmaq. Mən dalaşmıram, mən sözümü deyim, imkan ver, fikrimi tamamlayım. Bu yeməyimizin adı nə idi bizim? Nə idi? Nə idi yeməyimizin adı? Əzim, bax, yeməyəm mən bir dənə söz deyim, sən bilirəm nə idi. Qaymaqlı, göbələli. Əzim, demək qaymaq supu. Göbələli qaymaq supu demir ki, yəni qaymaqlı göbələli supu. Sadəcə orada dedi ki, bu yeməyi belə hazırlayıram, spagettin yanına qoyanda sulu olur. Amma tək biz veririk axı onu, spagetti yoxdur, onu quruda bilərik. Ki biz ona görə qurutduq, məndə quruydu, onu biraz suluydu, gördü, eşitdi, o da qurutdu biraz. Sən tamam hamısını istifadə eləmişsin, bol suyun içində saxlar. Yox, su deyil. Yəni o demək deyil ki, biz yanlış eləmişik, xeyir. Yox, xoşun, sən yeməyindən danışın, ona niyə iki vermişsən, ona... Bəyənmək. Mən onların ikisini də iki vermişim, tək buna iki verməmişəm ki. Niyə, niyə? Ona görə ki, yeməyi qaymaqlı edin. Bir dəqiqə, mən deyir, yerlə göy arasında fərq var. Yox, onda yanmışdı, bunda da biraz ətində biraz çox bətli yemək var idi. Ən çox pişirdi. Çox tamlı eləmişdi. Elmirə xanım da deyəcək, yəqin ki, razılaşar həqiqətən mənim çox, mən düzgün qərar verməmişsən, Günay. Nə bilim, buyur Elmirə xanım. Çox sağ olun. Buyurun, canım. Samanı niyə eləyə bilmədin, Azəyim? Mən bir dənə söz deyim ki, mən əslində eləyirdim. Sadəcə biz komanda şəklində idi və... Hə, mənə Günay düşmüşdür. Sadəcə Ayda imtina etdi. Mən düşündüm ki, mən Günay ilə onsuz deyiləyəcəm, qalib gələcək, bu da haqsızlıq olacaq. Ki, o tək biz cüd. Gəl, razıyam, mən Pərinən elim. Amma bu ikisi cığal elədi, mən oyuna kədində götürüb çoxlu tökdülər. Əgər normasına qalsın, mən onu vaxtında eləyəcəm. Necə ki, xalçanı siz onu zəif bildiniz, mənə düşəndə sevindiniz, amma mən sizdən öncə təmizlədim. Siz haqsızlıq elədiniz. Gələndə də mənə... Samanları biz götürdün. Neçəsini götürdün? Valla, iki qucaq götürdün. Neçəsini atmışdın? Allaha and olsun ki, iki qucaq atmışdın. Xeyr. Bu da yaxşı etmiş, Mətən xanım. Ola bir söz deyim. Sən konfetdə də belə bir şey demişdin, deyək ki, mən sənin konfetindən götürməmişəm. Əgər götürmüşəmsə, gedib kadrda baxardım. Mən sənə konfet alıb gətirəcəm. Sabah yaylıqda konfetimi gözlərim, xayiş edirəm. Mən bu qarı gəzdim. Sabah yaylıqda mən konfetimi gözlərim. Yadıma düşdün. Hə, yaxşı elədin. Deməli, bacarmayıbsan. Yox, mən saxladım, bacarardım əkədə, amma saxladım. İki qız samanı necə lazım deyiləyib, Mətənə xanım? Yoxsa belə də? Yox, yox, belə deyilir, tərtəmiz eləmişlər. Gətirin, görün, o düymələri necə tikmişsiniz? Bu nə cür tikmədir? İkisi tikməmişəm, hamısını eyni tikmişəm. Hə, sap qalıb. Hə, sap qalmışdı, mən də təmizləmədim üstündən. Bu nə daha günah? Birini qoşa tikibsən, birini çarpaz tikibsən, belə şey olar. Məsələn, sənin tikdiyin günahın tikdiyini yanında toya getməlidir. Haa, nə yaxşı. Düz dəqiq tikişdiyi. Amma da. Amma məsələn, elə tikibsən də, hamısını elə tikibsən, oxşardır. Qızım deyil.
Belə. Hə, indi bu sizin tikişləriniz. Günay, xoşuma gəlmədi sənin tikdiyin gün. O neydi? Bir dənə sap buradan keçirdi, dalını kəsibsən ki, bir də tez qutarım, desinlər ki, tikdi. Gəldik mətbəxinizə. Zeynəb, niyə tuz vurmamışdın? Vurmuşdum. Ət pişəndə, toyuq ətini pişirəndə, sən tuz vurmuşdun ona? Mən göbələklə əti qaynadanda da tuz vurmuşdum, soğan çoxdan əlavə də tuz vurmuşdum. Qətiyyən tuzu yoxdur. Əziyyət çəkibsən, doğrayıbsan, qızardıbsan, düzəldibsən, hamısı olunub. Niyə dadına bir baxmırsan ki, görüm, mənim pişirdiyim bəlkə elə heç bir dadı yoxdur? Üzr istəyirəm, amma günahın yeməyini dadandan sonra mənim yeməyim duzsuzdur. Elə deyil, elə deyil. Səndə duzsuzdur. Səndən sonra da Aydanın yeməyinə baxdım. Elə belə baxdım, özüm maraq üçün baxdım. Bəs niyə duzsuz gəlmədi mənə? Məsələn, Günay o qədər xama tökmüşdü ki, eləmişdi, xamanın içinə göbələk atmışdı. Sulu eləmişdi. Hə. O gün o paytaxt salatı... Göbələyə xama vurmamışdı. Toyuq ətinə xama vurmamışdı, xamiya göbələk vurmuşdu. Çox-çox odur. Niyə o qədər eləyirsən ki? Axı adamın ürəyini vurur elə şey. Zeynəb də yaxşı idi o barədə. Yox odur. Az idi də, yəni xaması az idi. Biraz soğanlarını qızartmışdın, çox qızartmışdın. Bilsən, salatda ümumiyyətcə o qədər çox qızartmırlar ki, soğança dadmasın. Soğança dadır, deyiləm, nəsə dadır? Soğança dadırdı. Nəyəsə? Yaxşı eləyirsiniz. Hərə öz qabiliyyətini qoyur ortalığa. Mən bir şey demirəm. Qüsur ondaydı ki, səndə duzu kəm idi, günayda xaması çoxudur. Bugün yaylıq. Zeynəbə çatacaq. Ah, gəl. Çox sağ olun. İkinci yaylıq. Ay diye çatacak. Ay rahatım. Bütün günümü yüreğim döndür, yine gider. Çok sağ olun. Ay da dördüncü gündür, artık her günün yaylığını kazanır. Yaxşı gelir gün ay. Bu ne de, hafta ərzində cəmi bir yaylıq. İkinci yaylıqda günaya çatacak. Əziyyət çəkdik də məktəbdə, nə olur xamasını çox. Qəribə bir dəqiqə, baxan, sizi mən niyyətlə anlaya bilmirəm. Ya görürsünüz ki, insan burada üç iş görür, heç yaylıq vermirsiniz. Cəmi bir iş görüb, məsəl üçün, nə inəyib ki? Saman daşıyıb. Saman daşıyıb o? Hə. Aydan gücünə daşıyıb. Saman daşı, xeyir. İndi xeyri yoxdur. Ayda mənim sayəmdə samanı qalib gəlib. Mətbəxi ki, bir dadlı deyildi ki, mən məsəl üçün verməzdim. Xamaq qalib, biraz xamasını çox eləmişdir. Yazıq neyinəsin? Yaxşı ki, siz mənim qaynanam deyilsiniz. Yaxşı ki, sən mənim gəlinim deyilsən. İki gündə saxlamazdım səni. Mənim üçün, ümumiyyətlə, Elmirə xanım hansı qıza yaylıq verir, mən daha çox sevinirəm. Günay da elə başa düşdü ki, mən ümumiyyətlə, hətta istəyirəm hər gün yaylıq alasız. Mənim də burada bunu qıcıqlandırıram. Belə, çox sağ ol Elmirə xanım. Onda kim çıxaracaq Pərinin şəklini oradan? Üçümüzdə. Ola bir şey deyim, mən ora yadınızda da demişdim ki, sən gedən günü vağzalına yola salacaq, vağzalına da şəklini çıxaraq, xaric. Dur,
vağzalı. Dererey, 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 dererey. Sevimlilərin oynayırlar. Bəh, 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 bəri. Nənənəy, nənənəy, dərəm. Əyləşin, ay, ay, ay. Heyfimiz çıxdı. Heç yaxşı olmadı, bir dənə də şam yandı. Dar keçir. Həqiq, tam bu dərəcədə. Önümə hamısı gedəndə bir-birində alacağım, azalı çalacaq. Bu razılaşmıyor bir dənə. Şak, çak, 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 çak. Yaşayarıq, görərik. Yaşayarıq, görərik. Qəşəngsiz deyir Mürax xanım. Bu qədər də yoxdur. Görsən, sofa girini belə. Sabah nə baş verəcək, görəcəksiniz. Öpürəm hamınızı, sizi sevirəm.